Bir xanım sözü əlavə etmək düşünürəm ki, gözəllikdir, ehtiramdır. Zamanında da olubdur, banu da deyiblər, əfəndi də deyirlər. Doğrudan da sevən, ağlı başında olan, sevgisi sağlam olan insanlar inanın bir-birləri üçün təhlükə deyirlər. Gözlər şüşə, beyin iştirak eləmir, hisslər ölgün, amma söz keçir də, gəlir, dəyir düşür, dəyir düşür. Niyə anlamaq üçün deyil, cavab vermək üçün dinləyirik. Bir var qulaq asmaq. Bir də var eşitmək. Qadın üçün hər şeyin gec olduğu yaş nə vaxtdır? Mübarizə, həyat, bərabərdir ömür. Kimə dost deyək? İşıq var, hətta qaranlıq da var və o qaranlıqda bir-birinin əlindən tutmaq da var. Saçın, bu işi həvalə etdik sizə. Neyəcək xanım İsmail qızı? Özünü ifadə etməyi bacarmaq və düzgün ifadə edə bilmək hər bir insan üçün vacibdir. Anaların qədrini qız uşaqları daha çox bilir, yoxsa oğlan uşaqları? Qızın yoxdursa, evladın yoxdur. Səhv addımlar atırıq, sonra bəzən peşman oluruq. Müəyyən bir zaman keçir, yaş dəyişir, deyirsən, yox, heç peşman deyiləm. Yaşamağa dəyər və nahaq yerə bu həyatı məhz yaşamamışıq. Harada qaldı gəlməyənlər? Harada qaldı gəlməyənlər, hara getdi gedənlər? Göstərir radio, şənbə günü. Saat 21:30'da Real TV'de.